Salam kanalımın gözəl və dəyərli xanımları. Necəsiniz xanımlar? Kanalıma xoş gəlmisiniz. Nə var, nə yox? Uşaqlar üçün belə səhər yeməyi hazırladım. Hərəsindən bir az-biraz qoydum, uşaqlar yesinlər. Sonra ə, biraz işlərim var, işlərimi həll edib daha sonra gedəcəyim mağazina. Orda da sizin üçün çəkiliş də eləməyə çalışacağam. Mağazinə gedirik qızım. Orada da sintin çəkiliş eləməyə çalışacağam. E, daha sonra e, evə gələcəyəm. Axşam xalamgilə gedəcəyəm. E, yəni mamam rahatsızdır. Mən ona görə bura gəlmişəm. E, sabah mamamı xəstəxanaya qatdırırıq. Axşam xalamgilə də yaxşayacağıq. Yəni qohumlar yığılacaq, mamama dəyməyə gəlirlər. E, ona görə axşam ora gedəcəyəm. Mən evləri yığışdırdım. İndi mən kofe içirəm. Kofeni içim, daha sonra uşaqları düşürdürəm həyətə. Suroqla e, içəcəm kofeni. Suroqu çox sevirəm. Çox xoşum gəlir suroqdan. İndi kofeni hazırlayım. Bu fərhazırdır. İndi kofemi içim. Daha sonra gedə həyətə, həyətəsinə görüşərək. Başım çox ağrıyır. Kofe içməsəm başımın ağrısı keçmir. Çox örgəmişəm, bilmirəm, kofeyə ya və yaxud necə. Başım ağrıyanda kofe içməsəm başımın ağrısı keçmir. Onun üçün mən indi kofemi içim. Sonra gedək. Strokan içisi də belədir. Tvorojna da çox dadlıdır. Ortasında çiyələkdir. Bella çox da dadlı olur. Biz hazırlandıq, düşdük həyətə. İndi mağazina gedirik. Mağazından gedəcəm, ordan aptekə gedəcəm. Sonra gəldikdən sonra uşaqları həyətdə oynadacağam. Sonra da evə çıxıb uşaqlar üçün yemək hazırlayacağam ə aya sorta ayanı yatısdıraram. Daha sonra bayaq dediyim kimi xalamgilə hazırlaşıb xalamgilə gedəcəyəm. Aptekə gəldim. Aptekdən artıq çıxdıq. Özümcə maskalər aldım. İndi evə gedim sizə göstərəcəyəm maskalarımı. Biz mağazindən çıxdıq. Belə aldıq. İndi gedirik evin qabağına. Uşaqlar oynasınlar. Mama, mama, Nə istirsən? Gedirik də qızım, gedirik. Hava soyuqdur. Ay, mələkəs. Ора ра кедир үйд стеисен ойyнома кеде кет баккага кет десен да кетяыштаатыр сискин сискенмолодец Xanımlar biz gəldiy evə. İndi sizə aldıqlarımı göstərmək istəyirəm. Ayxan belə maşın istədi. Belə maşındır, içində də belə xırdaxırdı maşınlardır. Burada da burada da yol üçün qoyulan zıqlardır. Belə onun üçün bir ədəd belə bir maşın aldım. Bassa kırışqa ilə açılır. Balaca maşınlar çıxır içindən. Mən bir ədəd çörək aldım. Təstə çay aldım. Bilirsiniz ki, bu çayı mən çox sevirəm. Azərbaycanlarda biz bu çaydan istifadə edirik. Yəni tək bunu dəmləmirəm, mən bunu çaylara qatıram. Burda da evdə çaylar var idi. Belə daha dadlı olur. Biz Azərbaycanlarda da belə işlədirik. 3-4 çür çay bir-birinə qatırıq, elə daha dadlı olur. Sonra yoğurt aldım aptekdən belə spirt aldım. Burda adi spirt çatmır olar, belə spirt çatdılar, Muravoy spirt. Dedilər adi spirt yoxdur. Onun üçün belə spirt aldım. Uşaqlar öskürürdü, belə sirop aldım öskürmə, öskürək üçün. E, sonra maskalar aldım özüm üçün. Deməli 1 ədəd e, qranatlı aldım, narlı maskal aldım. Hə e, bir ədəd aloe ilə aldım sonra apelsin aldım. Bir ədəd də belə narlı aldım. Deməli 2 ədəd narlı, apelsinli, aloylu, bir ədəd də patç aldım. Bunu istifadə edim görüm necədir. Yəni sizə də effektini deyəcəyəm. Heç istifadə etməmişəm sözün düzü patç. İki dəfə istifadə edəcəm. Bu maskadan da bir dəfəcəmsiz istifadə etmişəm. Yəni bundan da istifadə etməmişdim. Bir dəfə istifadə etmişəm, ancaq patci isə heç istifadə etməmişəm. İki dəfə istifadə edəcəm. Aldıqlarım bunlardır. Bir də kefir almışdım. Uşaqlar artıq götürdülər, içdilər. Hə kefir, yəni ayran almışdım. Aldıqlarım bunlardır. İstədim sizə də göstədim aldıqlarımı. İndi drum uşaqlara yemək verim, daha sonra ayanı yatdırım. Sonra gedəcüy xalamgilə. Hazırlaşıb xalamgilə gedəcüy. Belə cezer salatı hazırladıq, çox da gözəl görsəniz. Çox sevirəm bu salatı, çox da dadlı olur. İnşallah bir gün bunun reseptini sizinlə paylaşacağam, çox dadlı olur. Biz hazırlaşdıq, indi gedirik xalamgilə. Ayanı mamaya bax. Ayanda satsanı belə yığdım. E, Sabahamımın xəstəxanaya yatırıq. Ona görə hə, e, hamı xalam gələ yığışır mamama dəyməyə görə. E, xalam gəl yaxın olurlar. Ona görə hamı ora gəlir. Yəni biz də ora gedirik. Mama. Mamam gələ görəsəm gəlsinlər. İndi biz də ora gedəcüyük. Ay canım. Bu maşın apa? Hə, maşındır. Ha, belə Mağazanın qabağında ayəbə gözləyirəm. Gəlsinlər, gedək biz də burada gözləyirik.